6 saylı Bakı Asan Xidmət Mərkəzində mərkəzin əməkdaşlarının və könüllülərin əl işlərinin sərgisi və satışı reallaşdırılıb. Müxtəlif materiallardan, kağız, taxta, sulu və yağlı boyadan, toxunma iplərdən hazırlanan incəsənət nümunələri, dekorativ şamlar, aksesuarlardan ibarət 100-ə yaxın sənət əsəri nümayiş olub. Sərgi satışdan toplanmış məbləğ şəhid ailələrinə və yaralılara dəstək məqsədi ilə yaşat fonduna köçürüləcək. Bu sərgidə təxminən 200-ə yaxın sənət əsəri, əl işi, həmçinin kitablar satışa çıxarılıbdır və könüllülərin öz əl işləri olan və öz təşəbbüsləri olan bu əl işlərinin satışından əldə olunan gəlir də Yaşat Fonduna iadə ediləcəkdir. Yaşat Fondu da həmin vəsaiti öz fəaliyyət istiqamətləri üzrə şəhidlərimizin ailə üzvlərinin və yaralılarımızın müraciətlərinin təmin edilməsi məqsədi ilə aidiyyatı üzrə xərcləyəcəkdir.